Salam aleyküm, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bugün aprel ayının 12-si 2025-ci il. Mən Ucar rayon Könüllü İctimai Nəzarət Təşkilatının sədri Məmmədov İlkin Ucar rayon Tofiq İsmail küçəsində çəkiliş aparıram. Deməli, gördüyünüz kimi bir vətəndaş bizim ictimailəşdirdiyimiz bir videonun rəy bölməsində yazıb bizə bildirib ki, Tofiq İsmail küçəsində də çəkiliş aparaq. Deməli, bizim ictimailəşdirdiyimiz problem Abbasiyə küçəsində küçəyə asfalt örtüyünün vurulması ilə bağlı idi. Xahiş edirdik ki, orada asfalt örtüyü çəkilsin və vətəndaş da bizdən xahiş edib ki, gələk biz bu küçədə də çəkiliş aparaq. Mən indi hal-hazırda Tofiq İsmail küçəsindəyəm. Yaxşı olardı ki, əziz sakinlər, şikayətlərinizi bildirəndə, müraciətlərinizi bildirəndə özünüz də yəni, çəkilişdə iştirak edəsiniz, problemlərinizi bildirəsiniz. Amma burada, yəni belə deyək, görünən kəndə bələdçi lazım deyil. Burada problem açıq-aşkar göz qabağındadır. Görürsünüz ki, küçənin asfalt örtüyü hansı vəziyyətdədir. Dəfələrlə bu küçədən bizə şikayətlər olunubdur. Bizə müraciətlər olunub ki, deməli gələk bu küçədə olan problemləri ictimailəşdirək. Həm küçənin asfalt örtüyü ilə əlaqədar olaraq, həm də ki, deməli kanalizasiya problemi ilə əlaqədar olaraq vətəndaşlar bizə müraciət edirdilər ki, gələk burada çəkilişlər eləyək və problemlərini ictimailəşdirək. Bu gördüyünüz kimi, deməli bu küçə Ucar rayon Kolxoz bazarının yanında olan bir küçədir. Əslində bu küçə işlək bir küçədir. Buradan təəssüf olsun ki, bugünkü gündə avtomobillər rahat hərəkət edə bilmirlər. Çünki problem göz qabağındadır. Gördüyünüz kimi asfalt örtüyü tamamilə dağılıbdır, yararsız vəziyyətdədir. Ucar rayonun bir çox küçələrində yəni bu hal baş verir. Rayonda bir çox küçələrdə asfalt örtüyü uzun illər öncə vurulubdur, artıq yararsız vəziyyətdədir. Mən küçənin axırına kimi getmirəm. Yəni küçənin axırına kimi eyni vəziyyətdir, yəni bu vəziyyətdədir. Asfalt örtüyü yararsız vəziyyətdədir. Mən bu çəkilişimlə Ucar rayon İcra Hakimiyyətinin rəhbərliyi Mənsur müəllimdən xahiş edirəm ki, 2025-ci ilin tədbirlər planında, yəni küçələrə asfalt vurulması haqqında olan tədbirlər planına həmin bu küçəni də əlavə eləsinlər. Çünki videodan görürsünüz ki, bu küçə keçilməz vəziyyətdədir, yəni bərbad vəziyyətdədir. Həm küçənin asfalt örtüyü bərbad vəziyyətdədir, həm də ki, burada kanalizasiya sistemi də çox bərbad vəziyyətdədir. İnsanlar yəni iydən, ufunətdən burada dayana bilmirlər. Mən xahiş edirəm bu çəkilişimlə bütün aidiyyət üzrə qurumlardan küçənin deməli küçədə olan problemlərin həllindən ötürü işlər görsünlər. Çox sağ olun, təşəkkür edirəm. Ucar rayon Könüllü İctimai Nəzarət Təşkilatının sədri Məmmədov İlkin.